Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində Prospekt yolunun üzərində Kupçalı mənzil təqdim edəcəm. Gördüyünüz kimi podyezin giriş qapı hissəsidir. Bax buradan aşağı düşürük, yəni zirzəmi hissəsində. Burada mənzillərdir, bax belə mənzillərimiz var. Hamısı Kupçalıdır, yaşayışdır. Tək bir mənzilimiz qalıb. Sayğacları var. Təmir aytamı yekun işləri gedir. Döşəmə laminantı qalıb, evin qapıları qalıb, onlar da görülüb veriləcək. Evimiz qanunlu 2 otaqdır, 60 kvadratdır. Bina tam yaşayışdır. Burada bizdə böyük bir yataq otağımız var. Qiymət çox münasibdir. Video göndərilən məlumat yerində var. Və burada da bizdə mətbəx hissəsidir. Naxt satılır yerində baxandan sonra. 100-lü bir az bir miqdarda endirim olacaq. Yəni bu görüləsi işlər tamamlanıb veriləcək. Və burada da bizim qonaq otağımızdır. Tam təmirdir. Belə bir qonaq otağıdır. Tikintiyə aid olan əşyalar bu götürüləcək. Bu başlığı bizdə açıq eyvanı, yəni balkonu da var. Bina tam yaşayışdır. Bir daha təkrar üçün deyim, masazı da Prospekt yolunun üzərindədir. 60 kvadratdır. Qiymət video göndərilən məlumat yerindədir. Naxt satılır. Qiymətlə bağlı endirim də olacaq və dəhlizin ümumi bu hissədən də görünüşünü göstərim. Ana giriş qapı hissəsidir. Və burada da bizdə hamam otağıdır. Tam təmir. Alan satana Allah yerin versin. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.